Cəlil Məmmədquluzadə Saqqallı Uşaq. Bu hekayəni nağıl etməmişdən qabaq, bunu istəyirəm deyəm ki, bir para uşaqlarda belə bir pis xasiyyət olur. Əllərinə karandaş düşən kimi başlayırlar evin divarlarını yazmağa. Hələ çoxsu kömürlə də, təbaşirlə də yazır. Hələ sən kömürü və təbaşiri deyirsən. Mən elə pis uşaq görmüşəm ki, əlinə mismarı ya bıçağı alıb, divarları cızıb xarab eləyir. Nədənsə divar yazan uşaqlarla mənim aram yoxdur. Ondan ötürü ki, əgər sən yaxşı uşaqsan və könlün məşq eləmək istəyir, götür kağız qələmi, bir yerdə otur və nə qədər kefindir, yaz. İndi keçək nağılımıza. Mən elə bilirdim ki, bizim uşaqlar özgə uşaqlar kimi o qədər də divar yazan deyillər. Çünki çox nəsihət eləmişdim. Və onlar da mənə söz vermişdilər ki, divarları yazmayacaqlar. Amma axır vaxtlarda gördüm ki, balkonun divarında, qapının dalında bir xəlvət yerdə bir belə şəkil çəkilib. Deyəsən bir heyvan başıdır. Qulaqları da deyəsən var. Bir iki ayağı da var. Altında da 5 dənə əlif yazılıb. Və bundan savayı 5-6 yumru şey çəkilib. Bunların hamısı karandaş ilə yazılıb. Elə naşı kobud yazılıb ki, bunu uşaqdan savayı heç kəs yaza bilməz. Xoşuma gəlmədi. Çağırdım uşaqları. Adə, yenə divarları yazırsınız? Üçü də gəldi durdu yazının qabağında. Hansınız yazmısınız? Üçü də dayandı. Elə də bəs, şeytan yazıb. Dədə, vallahi mən yazmamışam. Dədə, mən də yazmamışam. Balaca qurban da, mən yazmamışam. Deyə-deyə əllərini üzünə qoyub, başladı ağlamağa. Mən deyinə-deyinə bir əski tapıb, yazını təmizlədim. Və deyinə-deyinə çəkildim, getdim. Amma bunu eşidirdim ki, Heydər Teymura deyirdi. Sən yazmısan, Teymur da Heydərə deyirdi. Sən özün yazmısan. Bu zaman ağlayan oğlum qurban qaça-qaça gəldi yanıma, güya ki, bir böyük xəbər gətirib. Dədə, o yazını Heydər yazıb. Vallah dədə, Heydər yazıb. Heydər də acıqlı-acıqlı gəldi durdu qurbanın qabağında və əllərini ata-ata elə hirslə cavab verdi ki, az qalırdı əllərini soxa uşağın gözünə. Mən acıqlandım və üçü də sakit olub, istədilər gedələr. Mən onları saxladım və bunu dedim. Mən sizdən o qədər divarı yazmağınızdan ötürü incimirəm. Nə qədər ki, sizin danmağınıza inciyirəm. Sizin qorxudan yalan danışmağınıza inciyirəm. Ona inciyirəm ki, söz yox, divarı yazan üçünüzdən birinizdir. Amma üçünüz də andaman eləyirsiniz ki, siz yazmamısınız. Yaxşı, bəs sizdən savayı bu evdə uşaq ki yoxdur. Yenə uşaqların başladılar andamanı, bir-biri ilə deyişməyi. Aradan 5-10 gün keçmişdi. Həmən divarda, qapının dalında, həmən davalı cızmaqara pozulan yerdə gördüm yenə həmən yazı. Heyvan kimi bir şey oxşuyur, altında bir neçə əlif yazılıb, yanında bir neçə yumru maziyə oxşar bir şey çəkilib. Hirsləndim. Uşaqları çağırdım. Yenə həmən and və qəşəm, yenə bir-birinin üstünə atmaq, yenə göz yaşı. Mən bu dəfə o qədər incidim ki, o günü bidamaq oldum və çörə yeyə bilmədim. Ürəyim ona sıxılırdı ki,
üç uşağımın biri başlayıb naxələfliyi göstərməyə. Həmi mənim tərbiyəmi pozub, divarı xarab eləyib, həmi andaman ilə mənə bu qədər bərk-bərk yalan satır və beləliklə öz qorxaqlığını açıq-açığına bildirir. Bu da keçdi və bir-iki aydan sonra bu güley güzar başladı yaddan çıxmağa. Amma bir gün mən gecə bərk dilxor oldum. Balkondan keçirdim, gördüm divarda yenə həmən cızma qara, həmən heyvana oxşar bir şey, altında da bir neçə yumru-yumru yazılar. Bu dəfə uşaqlara bir söz dəxi demədim, öz-özümə fikir elədim. Əgər mənim uşaqlarımın biri inada düşüb, məni qəsd ilə incitmək istəyir, qoy, burada bir söz deməyim. Bəlkə öz-özünə düşünər ki, bu iş özü hər babətdən pis işdir. Digər tərəfdən də məni məşğul edən tərbiyə məsələsi idi. Ayə, görək mən uşaqlarıma verdiyim tərbiyənin hansı bir tərəfi yanlış yola düşüb. Ayə, görək mən kimi qoca mürəbbinin səhvi harda olub və bundan sonra uşaqların barəsində bəslədiyim rəftarın hansı tərəfinə təğyir verməliyəm. Böyük şəhərdə yaşamaq çox babətdən rahatçılıqdır. Xüsusən bazar dükanda cəm olan dünyanın hər bir neyməti, yeməli və içməli qəbilindən hamısı həmə vəqt şəhər əhli üçün mühəyyadır. Və bazar dükandan əlavə heç bir mətah yoxdur ki, onu əllərdə gəzdirməsin və sənin öz qapına gətirib satmasınlar. Meyvə, pəncər, yağ, pendir və qeyriləri. Bizim də bir müştərimiz var ki, ayda bir, həftədə bir, sağ əlində bir vedrə yağ, sol əlində bir səbət yumurta, çiynində də tərəzi. Hıqqana-hıqqana pilləkənləri çıxar yuxarı və bizə salam verəndən sonra həmişə belə deyər. Qabı gətirin, ev adamı, uşaqlar və gah da bir mən özüm həmə vəqt çıxarıq bunun qabağına. Salamını alarıq, keyfini soruşarıq və sonra gətirdiyi əşyaya tamaşa edib qiymətini xəbər alarıq. Bu da həmişə belə cavab verər. Ay kişi, qiymətini bilirsiniz, qab gətirin. Və bu sual cavabın nəticəsində müştərimiz bizə bir neçə kiribənkə yağ çəkib verər, bir qədər yumurta sayıb verər, pulumuz olanda alar, olmayanda da nisyə qoyar gedər ki, bir də yolu düşəndə gəlsin. Bu kişinin adı Kəblə Əzimdir və yaşı 40-45, uca boy, bir kasıb və fağır İran əhlidir. Dünən Kəblə Əzim yenə yağ və yumurta gətirmişdi. Yağı çox təriflədi ki, Dərbənd yağıdır. Çıxarı çox az olacaq. Özü də kəhraba kimi. Yeyəndə ətrindən doymaq olmayacaq. Yumurtaları da güya Qurnaşın kəndindən gətirib. Oranın toyuqları güya çəmənlərin otundan və çiçəyindən başqa bir şey yemirlər. Yağdan 5-6 manat, yumurtadan da yenə bir qədər borcumuz qaldı. Çünki o günü xırda pulumuz olmadı. Yəni, böyük pulumuz da yox idi. Neysə, Kəblə Əzim şeyşiyini götürdü və çıxdı dalağına ki, getsin. Mən də girdim otağa. Bir də yadıma düşdü ki, Kəblə Əzimə tapşıraydım. Ərdəbildən təzəliklə gələn olsa mənə xəbər versin. Ərdəbil fazili Mirzə Ələkbər ağa barəsində əhval bilmək istəyirdim. Çünki Kəblə Əzim özü Ərdəbilli idi. Neysə, tez çıxdım dalana və gördüm ki, kişi yağı və yumurtanı qoyub yerə keçib qapının dalına və bir gödək karandaşın ucunu ağzına soxub fikrə gedib. Divarda heyvana oxşar bir cızma qara çəkilib, altında bir neçə əlif
yanında bir neçə girdə şey. Mən çox təəccüb elədim və əhvalım da birdən nədənsə dəyişildi. Kəblə əzim mətləbi duydu və mən soruşmadan dedi. Vallahi əmi, doğrusu mənim dərsim zadım yoxdur. Bu bir yaddaşdır. Yazdım ki, hesablar dolaşmasın. Mən qəhqəh çəkib güldüm. Kişi də biraz gülümsündü. Mən bircə bunu soruşdum ki, divara yazdığının mənası nədir? Mənası buymuş. Kəblə əzim istəyirmiş bir inək çəkərə. Və inəyin altında yazdığı 5 cızığın mənası buymuş ki, mən ona 5 manat inək yağından borclu qaldım. Girdə yazılar da yumurtadan qalan borcumun hesabıymış. Mən yenə güldüm və uşaqlarımı çağırdım. Və onlara belə dedim, abala, ay uşaqlar, bura gəlin. Uşaqlar doluşdular və gözləri divara sataşan kimi çox-çox təəccüb edilər və məndən soruşmağa başladılar. Dədə, bunu kim yazır? Dedim, balalarım, bu yazını yazan da sizin kimi uşaq idi. Amma bircə təfavütünüz ondadır ki, onun saqqalı var. Sizin hələ saqqalınız yoxdur. Uşaqlar çox gülüşdülər və məlum ki, bunların gülüşüb şad olmalarına böyük bir səbəb var idi ki, hər bir oxucuya aşkar olsun gələcək.